Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məştağı yolunda Araz Marketə və Az Petrol yanacaq doldurma məntəqəsinə yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq evi satılıb. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənəd paket qupçadı həm torpağın, həm evin. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Yolu asfaltdır. Ətraf tam yaşayışdır. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Evin fəsadı qabancı daşlarla üzlənib. Həyətə qarajla birlikdə iki maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Sol tərəfdən mətbəx. Pəncərə səyətə baxır. Sağ tərəfdə qonaq otağı. Dəhlizin sonunda sağda bir otaq. Solda isə ikinci yataq otağı. Dəhlizin sonunda hamam və sanitar qoşaq. İkisi birlikdə. İsti polu var. Bu ərazidə satışda əlavə evlər də var. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağı yolunda Az Petrol yanacaq doldurma məntəqəsində və Araz Marketə yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Evin altı qarajda, aşağıda əlavə yardımcı otaqları da var. Sənəd paket qupçada həm evin, həm torpağın. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.